Sumqayıt bulvarında inşa edilən muğam mərkəzində son tamamlanma işləri aparılır. Zirzəmi və iki mərtəbədən ibarət olan bina öz möhtəşəm görünüşü, xarici və daxili tərtibatı ilə hər kəsi valeh edir. Müxtəlif mədəni tədbirlərin, o cümlədən muğam gecələrinin keçirilməsi üçün hər tərəfli şəraiti olan 400 nəfərlik konsert zalı mövcuddur. Mərkəzdə qrim, gözləmə, texniki, inzibati, yardımçı və digər otaqları fəaliyyəti də nəzərdə tutulub. Burada muğamın sirlərinə yiyələnmək üçün 14 sinif otağı yaradılıb. Belə bir mədəniyyət ocağının tikilməsi, muğamın daha da inkişaf etdirilməsi və təbliğində böyük rol oynayacaq. Diqqətə çatdıraq ki, 1-ci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə Heydər Əliyev fondunun muğam sənətimizin qorunması və inkişafı ilə bağlı bir sıra uğurlu tədbirlərin həyata keçirilməsi bu sahədə böyük canlanmaya səbəb olub. Sumqayıtın 70 illiyinə həsr olunan töhfələrdən biri də bulvarın daha 1 kilometr genişləndirilməsidir. Burada müxtəlif növ ağaclar və güllər əkilib, milli ornamentli fiqurlar düzəldilib. Baxdıqca, zövq verən bu yaşıllıq insanda xoş əhval ruhiyə yaradır. Yeni bulvar ərazisində tam şəkildə tamamlanma işləri başa çatır. Artıq burada yaşıllıq zolağı tam salınmışdır. Müxtəlif formada olan ağaclar çox gözəl kompozisiya ilə bir-biri ilə vəhdət təşkil edən dərəcədə əkilmişdir. Rəngarəng, əl-alvan güllər də qazon döşəməsində bura xüsusi gözəllik kəsb edir. Hal-hazırda davam olan işlərdən artıq quru fəvvarə dediyimiz işlər də yekunlaşmışdır, artıq tam şəkildə hazırdır. Döşəmə tam şəkildə istifadəyə verilmişdir. İşıq dirəkləri quraşdırılmış. Yəni, yaxın günlərdə artıq bu bulvarın tam şəkildə istismara təhvil verməsinə artıq imza atılacaqdır və bu da bütün Sumqayıtlar və şəhərimizə gələn qonaqlara, ölkəmizə gələn turistlərə yeni bir məkan bəxş etmiş olacaqdır. Şəhərin 70 illiyinə həsr olunan daha bir yenilik 7 göyərçin abidəsidir. Abidə Sülh prospektində ucaldılıb. Modern üslubda olan heykəl kompozisiyası sülhü, əminamanlığı, zəhmətkeşliyi, gender bərabərliyini tərənnüm edir. Bu abidəyə baxanda bir neçə sujet insan beyninə həkk olunur. Birinci, gender bərabərliyini müdafiə edir. Yəni, burada kişi və qadınlar hüquqları ayrı deyil. Digər bunun sujeti ondan ibarətdir ki, süs sevərliyi tərənnüm etdirir. Digər sujet də ondan ibarətdir ki, ay və günəşin olması. Qadın və kişinin əlində olan ay və günəş də burada onu göstərir ki, burada zəhmətkeşlik tərənnüm olunur. Gecə və gündüz burada iş hər saatda, hər saniyədə davam etdirir. Və oğlanla qızın başlarının üstündə olan 7 ədəd uçan quş Sumqayıtının 70 illiyinə həsr olunmuşdur ki, hər 10 illiyə bir quş yerləşdirilmişdir. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elburus İsmayılov, Dünya TV.